Mərkəzi Bankın uçot dərəcəsini qaldırması iqtisadiyyata ən ağır zərbədir. Bunu aynı TV-yə müsahibəsində iqtisadçı ekspert Oktay Haqverdiyev deyib. Bugündən etibarən Mərkəzi Bank uçot dərəcəsini 9,5%-dən 15%-ə qaldırıb. Azərbaycan Mərkəzi Bankının bu qərarı verməsinin səbəbi nədir? Bu artımın fəsadları nələr olacaq? İnflyasiyanın artma ehtimalı varmı? Uçot dərəcəsinin artırılmasını şərh edən Oktay Haqverdiyev bundan sonra kreditlərin alınmasının əl çatmaz olacağını söylədi. Uçot dərəcəsinin qaldırılması iqtisadiyyata ən ağır zərbədir. Çünki uçot dərəcəsi artanda kreditlər əl çatmaz olur. Bizlər manatın məzənnəsi tələb və təklif prinsipi ilə müəyyən olunmur. O, Mərkəzi Bank tərəfindən təmzimlənir. O təmzimlənmə özü nə deməkdir? Yəni, mənə nə lazımdırsa, mən onu edəcəyim. Şu, heç bir iqtisadi qanuna, heç bir iqtisadi əsasnamaya olmayan addımlardır bunlar. Ekspert daha sonra Mərkəzi Bankı kommersiya banklarına güclü nəzarət edə bilməməkdə günahlandırdı. Mərkəzi Bank gərək bütün bu proseslərə nəzarəti gücləndirsin. Onu da eləyə bilmir nəyə görə? Çünki bankların demək olar ki, 80%-nin xəzəyini var, krişası var. Girişə bilmir onlara. Uçot dərəcəsinin artırılmasını inflyasiya ilə əlaqələndirən ekspert ilin sonuna kimi iqtisadi böhranın 15%-ə qədər artacağını da istisna etmədi. Əslinə baxsın, bizdə əgər 10%-dən çoxdursa inflyasiya, o uçot stavkanı da eləməlidir bu 10% ətrafında. İndi o 15 eləyib, bəlkə onda hansısa bir informasiya var ki, bu ilin axırına 15-ə çatacaq. İnflyasiya ola bilər, o da ola bilər. Və onsuz da qiymətlər artır. Və ara bağırsan qiymətlər artır. Yəni, bu bağlıdır inflyasiyanın səviyyəsi. Azərbaycanda əfsuslar olsun ki, əhalinin 95%-nin həyat səviyyəsi çox aşağıdır. Ona görə də bu təmzimləmə prosesi onunla əlaqəlidir. Əgər doğrudan da manatı bıraxsalar, 3 manatla 5 manat arasında və onun real qiyməti oradadır. Xatırladaq ki, uçot dərəcəsi sonuncu dəfə avqust ayında 7%-dən 9,5%-ə dək artırılmışdı.